Hər vaxtınız xeyir. Çərşənbəniz mübarək olsun. Bugün sizlərlə şəkər çörəyinin hazırlanmasını bölüşürəm. İlk əvvəl qaba yumuşaq kərə yağı əlavə olunub, qarışdırılır. Üzərinə şəkər pudrası əlavə olunub, krem halını alana qədər təkrar qarışdırılır. Yumurtanın ağı əlavə olunur, sarısını üzərinə istifadə edirik. Sonda vanil, az-az un əlavə edib xəmir yoğurulur. Yoğurulan xəmiri eyni bərabər hissələrə bölüb, əlimizlə forma veririk. Bu arada sobanı isitməyi unutmuruq. Soba listinə yerləşdirilir, orta hissəsinə oyuq edilir. Yumurtanın sarısı burulur. Yumurtanın sarısını istifadə edərkən mütləq nəzərə alın ki, kənarlara dağılmasın. Mən krem torbasından istifadə etdim. Sobaya yerləşdirək. Bişərkən biz səmənimizi bəzəyək. Bütün süfrələr bol ruzu bərəkətli olsun inşallah. Amin. Videonu görənlərdən videonu bəyənməyi, yaxınlarınızla bölüşməyi, yorumlarınızı yazmağı unutmayın. Hazırlamaq istəyən xanımlarımız isə videonu yaddaşa alın. Hazırlayarkən axtarıb tapmaq sizlərə asan olsun. Hələlik.